Hə, çoxtandır cəmaatımızla söhbət etmirdim. Ha, düzü ölkəmiz elə bir bərbad, elə bir rəzil gündədir ki, yəni adam artıq danışıb nə isə başa salmaq, anlatmaq belə həvəsində deyil çünki eee hakim ailə əzədil rejim Azərbaycan xalqını e, elə bir aşağı vəziyyətə salıb ki e, cemaat bu e, əzilib e, beyni əlindən alınmış kütlə şəklinə düşüb və e, bu ifadəmə görə üzr istəyirəm ...yemlenir, yemlenir. Yani istediği gündemi insanlara verir. Çünkü Azerbaycan televizyaları artık bilinir ne gündem olduğunu. Ona bakan kütle, yani Azerbaycan devlet televizyalarından ve en popüler televizyalardan sohbet gelir. Orada olan hadiseler ve orada olan programlar, hamısı... Ə, internetə çıxışı olmayan, internetlə dostluq etməyən, sosial mediyalarla əlaqəsi az olan ə, kütləyə ayrılmış ə, bir ə, mediyadır və orada da nə baş verdiyini bilirik. Sosial mediada da olanlar, ə, aktiv olanlar bir qrup insanlardılar. O bir qrup insanların da 70-80%-ini müxalifətçi adayıla bu hakimiyyət Azərbaycan xalqının aktiv hissəsinə sırıyıb, əməlli başdı sırıyıb və o insanlara hər hansı bir daha təmiz, daha şəffaf, mənfəət gütmədən, ailə rifahı gütmədən, bunun hamısı lazımdır. Ha, özün də yaxşı yaşamalsan, ailin də ailən də yaxşı yaşamalıdır. Əgər bunların hamısını sən istəmirsənsə, özünü təkcə fəda edirsənsə, Azərbaycanın və Bizim bu başı belalı vətənimizin parlaq gələcəyi üçün bu da yani heç bir insani hərəkət deyil. Yəni sən ailənin e, dərdini düşünmürsənsə, e, özünün e, sağlamlığını düşünmürsənsə, demək bu mənasız bir şeydir. Heç nəyə nail ola bilməzsən. Çünki sən sağlam olmalısan. Sən e, gələcəyə ümidlə baxmalısan. Sən ə elə yaşamalısan ki gücün olsun və sözün keçərlik olsun. Bu lazımdır, amma bu o demək deyil ki, sən ailən üçün, özün üçün, nə bilim, varlı gələcəyin üçün, övladlarının salid bünövrası bünövrası qurulması üçün şərəfini, namusunu, qeyrətini satacaqsan. Təəssüflər olsun ki, Azərbaycanda bu gün ortalıqda vətən deyib, nə bilim can tökəyən, nə bilim neyinlər hamısı ölkəmizi hortumlamaq üçün, talan etmək üçün vətən sevgisi nümayiş etdirirlər. Pafaslı pafaslı danışmaqları, nələri, nələri, hansısına əlini vursan, görürsən, bax, bu rüşvət xordur, bu korrupsionerdir, bu müxalifət adı ilə insan alvertisidir, siyasi məhbus alvertisidir və hakim dairələrlə Azərbaycan da olan aliqarqların altına giriblər, yeni təşkilatlar yaradırlar. Gördük də yaradılan təşkilatların hamısı midə yaranmışdı, hara yoxa çıxdı. Bunun hamısını maliyyələştirir aliqarqlar yaradırlar, içinə də öz adamlarını soxurlar. İndi sonra real yaranmışdı. Nə oldu? real. O biri partiyalar hamısının adını çəkin, birinin avtobus müxalifəti deyirlər, özləri insan alveriliyi ilə məşğul olurlar. Sonra nə bilim, e, Müsavat partiyanın keçmiş başkanı e, İsa Qəmbərə pensiya verilməyəndə e, girdirmə televiziyalara, nə bilim qəzetlərə e, saatlarla e, e, durub açıqlamalar verir. Harda idin ha, İsa Qəmbər? niə açıqlama vermirdin diyə qədər pensiya verilməyən kimi düşdün ortalığa pensiyanı bərpa etmək üçün lazım olan pulu almaq üçün. Belə də danışanda deyirlər ki, Orduxan özündən başqa heç kimi bəyənmir. Hamsının siyahı tutub adlarını çəkərəm, kimlər nələrlə məşğul olur. Onda da Azərbaycan xalqı sönür, ölür. Onsuz da sönüktü, ölüdür, heç nə yoxdur ortalıqda. Yəni indicə dediyim kimi e, hər hansı bir e, generalın köhnə videosunu gündəm etmək üçün paylaşırlar ki, əmr alırlar ki, hə, bəs e, maşından sürücü düşüb polise deyir ki, "Həsən nə həyahsız adamsın?" A bu gündəmdir. Azərbaycanda belə hadisələr gündə 1 milyon dəfə baş verir. Üzr istəyirəm, kofe içirəm qara kofe, bir də qara şokolad. Qara şokolad çox gözəl, xeyirli şeydir vegetarianlar üçün. Ə bir 50 qram, 40 qram gündə qara şokolad 85 faizli şokolad yeməlisiniz. Vegetarianlar. Hə. Yəni indi bunu danışdığım yerdə e, yeməyəcəm, sizə hörmətsizlik olar. Onsuz da e, anlamırsınız məni. Hörmətsizliyi, hörmətliliyi anlamırsınız. Danışanları, danışılanları eşitmirsiniz. Sən isman 10 ildir danışıram, 10 ildir göstərirəm, deyirəm. Yəni bir şey var ki, 2 gün canlıya çıxmayanda, video paylaşmayanda deyirlər ki, Orduxan harduydun? Yox, yoxudun, görünmürdün. Sən danış. Danışım nə üçün? Siz bu Azərbaycanın bu dəyərli övladları, mənim danışdıqlarımdan nəticə çıxartmırsınızsa, nəticə çıxartmırsınızsa, Azərbaycan hakimiyyəti və bəzi Anti-Orduxan dırnağı arası müxalifətçilər e, trollarını töküb ortalığa mühacir alveri ilə məşğul olan çakal-çukallarını töküb ortalığa məni təhqir etdirirsinizsə, bunun hamısı hara qədər gedəcək? Londonda baş verənləri gördünüz, Azərbaycan səfirliyinə baskı. Həmen yazdım ki, ay Allahın bədbəxləri, ay Allahın rəzil gününə salınmış insanlar, bunun hamısını İlham Əliyev və onun E, te e, texnoloqları, onun quldurları, onun xarixdən gətirdiyi oyunbazlıq qruplar. Sonra Gəncədə çıxırlar şiyələr, e, minlərlə insan e, deyib e, İmam Hüseyn, İmam e, Həsəni yad edirlər. Halbuki həmin Gəncədə e, bir e, əzazil Yezid Elmar e, Hüseyn e, Elmar nə idi onun e, familiyası? E, Vəliyev, Elmar Vəliyev icra bacısını atdı gözünün içindən eee bizim övladımız eee Yunis Səfərov. Onu ya da salmaq lazımdır. Qəhrəman bu günün qəhrəmanı oydu. Bu günün İmam Hüseyni, İmam Həsəni Yezidə qarşı isyan edən eee e, Yunis Səfərovdur. Onu Gəncənin ortalığında bax belə anmaq lazımidir. İmam Əsəd, İmam Hüseyn 1400 il bundan öncə Yezidə qarşı eyni hərəkəti etmişdilər, şəhid olmuşdular. Amma Yunis yaşayır, ömürlük həbs alıb, neçə illik həbs alıb. Bax budur durumumuz. Bunu da yaradan Azərbaycan hakimiyyətidir, DTX də o insanları çölə tökən və onu idarə edən insanların da hamısının əli Nağıyevin oyuncaqlarıdırlar. İnsanlarımızı bax belə durmadan durmadan oyuna gətirib, bədbəxt edib bir oyunları var. Heydər Əliyev KGB generalı, şeytan Heydər Əliyevin ailəsi sülaləsi hakimiyyətdə qalsın. Niyə onlar qalsın? Onların hakimiyyətdə qalması onların ətrafındakı bu həşəratları, parazitləri, ailələrinin gələcəyini düşünən vətən xainlərini, vətəni talan edən şərəfsizləri bi namusları qeyrətsizləri yeyib dağıtsınlar, talan etsinlər, İlham Əliyev yaxşı oğlandı, hakimiyyətdə qalsın. Bax bununla məsələ də Azərbaycan xalqında inim-iniminləsin, şəhid ailələri mərəhərlərdə yaşasın, qazilər, müharibə veteranları 80 manat etə qayıt alsınlar, qazilər özlərini yandırsınlar, müharibə oyunu oynasınlar, yenidən şəhid verilsin və desinlər ki, bax siz ə, özünüzü yaxşı aparmasanız, övladlarınızı əlinizdən alıb aparıb öldürəcəyik və bir məmur övladı da gedib ölməyəcək. Niyə getməyəcək? Çünki İlham Əliyev məmurlara əl vurmayacaq. Çünki o bir şərəf, binamız övladlarını bəsləyən məmurların sayəsində İlham Əliyev hakimiyyətdə qalır. O gündəm yaradanların, o gündəmə meymun kimi bir qrup yaradıb hakimiyyət pulunu da verir, malını da verir. milyonu aşmış səhifələr var, TV-lər var, izləyicisi. Onların vasitəsi ilə Azərbaycan xalqını saxta və ya xo doğru e, gündəmlərlə yemliyirlər. Sü ilham Əliyev də qalır hakimiyyətdə. Mən çıxıb nə danışım? Bax siz mənə deyin görüm. İndi bax bu videoma mənim 500 min, 300 min izləyici olacaqsa, onda mən deyəcəm ki, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı var, e, kütlə deyil, cəmahat deyil, cahil cəmaat deyil və doğrunu axtarıb tapır, izləyir. Görəcəm onu olmayacaq. Çünki Azərbaycan xalqına e, Azərbaycan televiziyaları lazımdır. Nə bilim bu qruplar TikTokda məymunluq edənlər lazımdır. Mən də yenə deyirəm, mənim izləyici sayımın artması mənim heç bir heç bir maddi e, refahımı düzəltmir. Çünki həm artıq bilir ki, bütün ortalıqda olan müxalifəti də, iqtidarı da, fəalı da, zəifini də hamısı bilir ki, mən heç bir sosial mediyadan maddi maraq gütmürəm. Reklamlarım yoxdur, heç bir şeyim yoxdur. İzləyicilərimin də sayı e, hər hansı bir oyun oyun oynanılan başlıq da qoymuram ki, e, deyələr ki, "A, Orduxan nə isə eləyib." O bəziləri mənim videolarımı qabaqlar paylaşırdılar, şərəfsizcəsinə. Plan kəs, plan kəsi baltaladı, nə bilim, nə etdi, zart elədi, cart elədi, part elədi ha bu izləyicilər işte mə bunlar bunu kanallarında paylaşırlar ki oradan bunlara pul gəlsin. Ha axırda mən də bulları sıxdıqca, sıxdıqca ki şərəfiniz olsun, qeyrətiniz olsun, hamısı çəkildi, getdi və hərəsi özünə bir meymun tapdı, oynadılar. İzləyici sayıları var, nə bilim nələri var. Baxırlar YouTube-dan da pul qazanırlar. Gedirlər onunla, onunla da ə, ə, ulu öndər, ulu döndər, döner çabab yeyirlər, kep tuturlar maşın alırlar, nə bilməyə varırlar. Allah heç qismət eləməsin, xeyir eləməsin. Yəni budur bu, bu, bu durum budur. Nə qədər danışacağıq, nə qədər deyəcəyik? Hə, uzun danışanda belə danışa amma indi çıxıb bir məzəli bir danışıq danışsam, hə də ya yəni arada da biraz birə biraz e tənqidi təhqirə ki o hamısı paylaşır. Baxın budur sizin ordu xanınızda, bu da söyüş söyür. Mən albu ki mən söyüş söymürəm. Mənim ən ağır sözüm namussuzdur. Namussuz, az, namussuz demək söyüş demək deyil. Kimə namussuz deyirəmsə sübut eləyərəm ki namussuzdur, qeyrətsizdir. Çünki vətənnə satan, vətənə canı yanır dırnaq arası deyib vətəni talan etmək üçün şərəfsizlik edənlər anasını satan, vətənnini satandır. Eyni şeydir mənim üçün. Bunu illerdir diyelim biz. Hadi izleyin görek.